Salam. Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Mən bu gün sizə Azərbaycan hakimiyyətinin sifarişi ilə Interpol tərəfindən Polşada saxlanmış həmyərlimiz Elxan Nuriyev haqqında qısaça danışmaq niyyətindəyəm. Elxan Nuriyev Ukrayna vətəndaşıdır. Ukraynanın ictimai-siyasi həyatında yaxından iştirak edir. Ukrayna Zabitlər Birliyinin Mərkəzi Nəzarət Təftiş Komissiyasının sədridir və Azərbaycan hakimiyyətinin Interpola təqdim etdiyi saxta ittihyalarla Polşada səfərlərdə olan zaman saxlanılıb. Elxan Nuriyev Əlbəz Elçibəy hakimiyyətində Qubadlı rayon icra hakimətinin başçısı vəzifəsində çalışıb. Ondan əvvəl isə Qubadlının özünü müdafiə batalyonlarının birində rabitə bölməsinin rəhbəri olub. Könüllü döyüşçü kimi Qarabağ savaşında iştirak edib. Xalq cəbhəsi hərəkatının fəallarından biri olub. İndihal hazırda nəyə görə Elxan Nuriyev saxlandı? Elxan Nuriyevin məs indi yenidən yada düşməsi, yəni onunla bağlı bu saxta iddialar 1993-cü ildə meydanə gəlib, həmin o iddialarla Ukrayna hakimiyyəti tanış olub onları əsaslı hesab etməyib, ona görə də Azərbaycan hakimiyyətinin tələblərini yerinə yetirməyib, Ukrayna vətəndaşlığı alıb Elxan Nuriyev. Amma aradan 29 il keçəndən sonra həmin o uydurma ittihamlarla Elxan Nuriyevin hətta kütləvi şəkildə insanların qətlində ittiham edilməsi birbaşa onun son siyasi mövqeyi ilə bağlıdır. Elxan Nuriyevi xüsusilə də YouTube tamaşaçıları yaxşı tanıyırlar. O Ukraynadakı son hadisələr barədə Azərbaycan vətəndaşlarına məlumatlar çatdırırdı. O bir ıı, Ukraynanın sevən bir vətəndaşı kimi Rusiya təcavüzünə qarşı böyük kampaniya aparırdı. Heç şübhəsiz ki, Azərbaycan hakimiyyəti də Elxan Nuriyevi həbs etdirməklə bir tərəfdən ıı, Rusiyanı məmnun etmək məqsədi olub, o bir tərəfdən də Elxan Nuriyev Demokratik düşərgənin bir təmsilçisidir. Hər hansı bir partiyanın üzvü olması da o Ukrayna vətəndaşıdır, bizim partiyaların üzvü ola da bilməz. Amma keçmiş xalq hərəkatının yetirməsidir, demokratdır. Ona görə də onu da şərhləndirib həbs etdilməsinə çalışıblar. Mən açıq etiraf edirəm ki, Polşa hakimiyyətinin araşdırmalarının bu qədər ləngiməsi məni təəccübləndirir. Nəyə görə onlar Ukraynanın vaxtilə hüquq mühafizə orqanlarının araşdırmalarına şüpheylə yanaşırlar. Əslində bu video müraciətinin edilməsi də Elxan bəyin hüquqlarını müdafiə ediyən şəxslərin müraciəti ilə edilir. Məqsəd ondan ibarətdir ki, bütün dünyada Elxan bəy haqqında obyektiv bir rəy formalaşdırılsın. Mən Elxan Nuriyevi şəxsən tanıyıram. Mən dövlət katibi işləyən zaman o Qubadlı rayonun icra hakimiyyətinin başçısı olub Bilirəm ki, o əqidəli, vətənpərvər, demokratik bir şəxsiyyətdir. Ona qarşı irəli sürülmüş ittihamlar tamamilə uydurmadır. Mümkün deyil ki, Elxan Nuriyev insanların qətlində iştirakçı olsun. Söhbət bilirsiniz ki, Qaranquş qrupu tərəfindən Qubadlının işğalı günlərində Qubadlının rayon rəhbərliyinin kütləvi şəkildə 5 və ya 6 nəfər adamın qətlə yetirilməsindən gedir. O qrupla Elxan Nuriyevi əlaqələndirmək absurddur, qərəzdir. Elxan Nuriyevi şərhləyib həbs etdirmək cəhdidir. Ona görə də mən Elxan Nuriyevi vaxtilə yaxından tanımış bir şəxs kimi özümə borc bildim ki, bildiklərimi deyim. Elxan Nuriyevin müdafiəsində həm yerlərimizin bu müdafiə kampaniyasına öz töhfəmi verim və ona görə də istəyirəm biləsiniz ki, Milli Şura'nın Elxan Nuriyevin müdafiəsi ilə bağlı rəsmi bəyanatı olub, bəyanat müvafiq beynəlxalq instansiyalara da çatdırılıb. Mənim bu barədə yazım olub. İndi də bu video müraciəti etdim ki, həm Azərbaycanlı soydaşlarımız tərəddüd etmədən Elxan Nuriyevi müdafiə etsinlər, həm də onun müdafiəsi ilə peşəkar məşğul olan şəxslər Bizim mövqeyimizi də beynəlxalq birlliyə çatdırsınlar, ondan da istifadə etsinlər. Azərbaycan xalqının onsuz da sayılıb seçilən övladları elə çox deyil. Həmin o övladlarından biri Ukrayna vətəndaşı, amma Azərbaycan sevdalısı həm də olan Elxan Nuriyev qanunsuz şəkildə şərhlənərək uzunmüddətli həbsdə qalmasın. Sağ olun, sağolla qalın.